Paytaxtın Yasamal rayonu ərazisində 3 velosipedin oğurlanması ilə bağlı operativ hissə verilişinin əvvəlki buraxılışlarında məlumat vermişdik. Bu dəfə də Yasamal rayonu ərazisindən növbəti velosiped oğurlanıb. Bu bizim bildiyimiz sayca 4-cü velosipeddir. Daha ətraflı əməkdaşımız Elvin Mahmudov danışacaq. Yeni Yasamal Bünyadzadə küçəsi 40 ünvanında Rahil Sultanəlioğlu Abdüləzizova məxsus velosiped oğurlanıb. Zərər çəkənin dediyinə görə hadisə karantin rejimi tətbiq olunandan sonra baş verib. O velosipedi həmişəki qayda üzrə yaşadığı mənzilin qarşısında saxlayıb rayona getdiyini deyir. Geri dönəndə isə ona məxsus olan nəqliyyat vasitəsini yerində tapmayıb. Daim sürdüyüm velosiped idi. Həmişə mənzilimin qarşısında saxlayırdım. Karantin rejimi tətbiq olunan sonra getdim rayona. Rayondan qaydandan sonrasında gəldim, mənim velosiped orada yox idi. Velosiped oğurluğu olmuşdu bizim rayonda, ona görə mən də müraciət edirdim. Xatırladaq ki, oxşar hadisələr Yasamal rayonunda daha öncə də qeydə alınıb.